Post müharibə dövründə Azərbaycan və Avropa İttifaqı arasındakı münasibətlər yeni bir keyfiyyət mərhələsinə qədəm qoyub. Hər halda Azərbaycan Avropa İttifaqına üzv olan ölkələrin 3-də 1 ilə strateji tərəfdaşlıq əlaqələrinə malikdir. Bu istiqamətdə Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin ölkəmizə səfəri və dövlət başçısı ilə görüşü zamanı strateji partnyor ifadəsini bir neçə dəfə səsləndirməsi bunun əyani sübutudur. İndiyə dək nəqliyyat sektorunda bir sıra mühüm əhəmiyyətli layihələrin həyata keçirilməsi hər ötən gün öz əhəmiyyətini ciddi şəkildə nümayiş etdirir. Bakı-Tiblisi-Qars dəmir yolu xəttinin, Bakı Beynəlxalq Dəniz Ticarət Limanı kompleksinin, müasir hava limanlarının, eləcə də Şərq-Qərb və Şimal-Cənub nəqliyyat dəhlizləri istiqamətində beynəlxalq əhəmiyyətli avtomobil yollarının qurulmasına istiqamətlənən layihələr də bu qəbildəndir. Avropa İttifaqının ali səviyyəli təmsilçisi Şarl Mişelin ölkəmizə səfəri və ikitərəfli görüş çərçivəsində həm Prezident İlham Əliyev, həm də Avropa İttifaqı Şurasının Prezidenti tərəfindən regionda kommunikasiya infrastrukturunun inkişafına dair məsələlərin xüsusi olaraq vurğulanması bu tezisin doğruluğuna işarədir. Azərbaycan hal-hazırda demək olar ki, o öz vaxtı ilə tranzit imkanlarını artırmaqla hal-hazırda Avropanın istəyə biləcəyi tam o şəbəkə formalaşıb və beləliklə də region ayrı-ayrı yerlərində artıq Avropalı investorlar çox rahat fəaliyyət göstərə bilərlər. Artıq Avropada tam anlama vardır ki, Azərbaycanla əməkdaşlıq olmadan Qafqazda hər hansısa bir ölkənin bu istiqamətdə inkişafı mümkün deyildir. Ona görə də tam ki, Batumi portu inkişaf etdirmək istəyirlərsə, bu mütləq Ələt portu, Bakı portunun da inkişaf etdirilməsi ilə bağlı olmalıdır. Postmüharibə dövründə ölkəmiz regionda əməkdaşlıq platformasının qurulmasında maraqlıdır. Bu istiqamətdə 10 noyabr razılaşmasına əsasən nəzərdə tutulan nəqliyyat dəhlizlərinin reallaşdırılması ilə bölgədəki bütün iqtisadi nəqliyyat əlaqələri bərpa ediləcək. Bu baxımdan Zəngəzur dəhlizi Şimal-Cənub dəhlizinin səmərəliliyinə və bundan xeyir götürəcək bütün ölkələrin iqtisadi inkişafına əlavə fayda verəcək. Bütün bunları nəzərə alsaq, Şərq tərəfdaşlığı ölkələri arasında Azərbaycanın Avropa İttifaqı üçün əhəmiyyəti danılmazdır. Əgər bu zamana kimi bütün Şərq tərəfdaşlığı ölkələrində olduğu kimi Azərbaycana da müəyyən miqdarda vəsait ayrılırdısa və bunun əvəzində müəyyən iş görülməsi tələb olunurdusa, biz görürük ki, artıq Azərbaycanlıların investisiyalarla, iqtisadi əməkdaşlıq dilində danışmağa çalışırlar. Xüsusi olaraq vurğulamaq lazımdır ki, Şarl Mişelin Azərbaycana səfəri zamanı dini mədəni abidələri ziyarət etməsi Avropa İttifaqı Şurası Prezidentinin Azərbaycan xalqının dəyərlərinə, İslam dininə hörmətinin göstəricisidir. Bütün bunlar bir daha sübut edir ki, erməni lobbisinin və Avropadakı ermənipərəst dairələrin təzyiqlərinə baxmayaraq, Avropa İttifaqı Azərbaycanla münasibətlərini düzgün qurur və olduqca pozitiv istiqamətdə inkişaf etdirir. Pərvin Muradzadə, İsa İsmayılov, ATV Xəbər.